Huzur. Huzur her şeyin normal olduğu zaman değil. İçinde dağınık kalan duygularla barıştığın andı. Bəzən həyatın cavab vermədiyi suallarla yaşayırsan. Bəzən heç nə dəyişməz. Amma sən dəyişərsən. Və elə bu dəyişimin içində taparsan huzurunu. Huzur, keçmişin acılarına toxuna bilmək, amma onları yenidən qanatmamaqdır. Özünə qəzəb duymadan baxa bilmək, hər yarana şəfqətlə yanaşmaqdır. Sabaha ümid bağlamadan bu günlə nəfəs almaqdır. Huzur, sən anlayanda ki, hər şeyi düzəltməyə ehtiyac yoxdur. Sadəcə hər şeyi olduğu kimi qəbul etmək, hər şeyin Allahın izni ilə olduğunu düşünmək yetərlidir. Bax, o zaman başa düşürsən. Huzur nə səssizlikdir, nə də təklikdir. Huzur qəlbin və ruhun özü ilə barışmasıdır. Özü ilə.